Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün size satışlı olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniye zarif kanalımıza abone olmağı, videonu beğenmeyi ve bu mənzil hakkında fikirlerinizi bizimle bölüşmeyi unutmayın. Mənzil yerleşir Ukrayna idarəsində həm Həzəstanov həm Əhvətli metrolarla yaxın bir yerdədir. Yeni kili binanın 7-ci mərtəbəsindədir. Geniş 4 otaqlı mənzildir. İndi otaqları gəzisə də mən hər bir şey sizin nəzərdə saxtıracağım. İlk öncə başlayırıq ənənəvi olaraq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdə döşəmə, isti döşəmədir. İşıqlandırmada lüstrlardan istifadə olunubdur. 3 ədəd böyük lüstr yerləşdirilib. Əlavə olaraq bura işıqlar, spotlar. Ona görə də giriş isə çox işıqlıdır. Yəni bunu canlı baxanda da şahid olacaqsınız. Dediğim kimi döşəməsi də isti döşəmədir, gözəl təmiri var. İndi isə keçək otaqlara, mən bir-bir hər şeyi sizin nəzərinizə çatdıracağım. Deməli, buradan daxil oluruq mənzilin qonaq otağına. Geniş kvadrat şəklində olan bir qonaq otağıdır. Yəni, təxmini ölçüsü 30 kvadrat olar. Yəni, təxmini ölçüsünü sizin nəzərinizə çatdırıram. Kvadrat şəklindədir, ona görə istədiyiniz mebel dəstinə tam rahat yerləşdirmək imkanınız var. Burada deməli TV internet çıxış burada nəzərdə tutulubdur. Gözəl təmiri var, tavanda işıqlandırmada mərkəzdə böyük lüstrdən istifadə olunub, girişdə işıq spotlarda öz yerində pərdələr asılıb, mənzilin sistemi kombidir, radiatorlar da qoyulub, hazır vəziyyətdədir və mənzildə ümumilikdə 2 eyvan var, bir eyvana həm bu qonaq otağından, həm mətbəxtdən, digər eyvana isə digər yataq otağından çıxış var. Ümumi olaraq göstərim sizə buranın təmirini. Yəni bir sözlə əla qonaq otağı var, geniş qonaq otağı var. Buradan isə keçirik mənzilin mətbəxinə. Və bura mənzilin mətbəxidir. Girişdə olan üstü döşəmə burada da damil etdirilibdir. Yeni mətbəx mebeli yığılıbdır, üstü mərmərdir, qaz peçi, aspirator qoyulub, hazırdır, burada elə bir işıqdan da istifadə olunub, şıqafların da göstərim içini, şıqaflar çoxdur, əşyalar yerləşdirmək üçün kifayət qədər yeri var, burada da deməli lüstr, gizli işıq spotlar qoyulubdur və bayaq dediyim o eyvana buradan da çıxış var, soyuducunun yeri burada nəzərdə tutulubdur, burada 3-4 nəfərli stol qoymaq üçün də yer var, yəni oturmaq üçün. İndi keçək yataq otaqlarını göstərim sizə. Dediyim kimi təmirdən sonra mənzildə bir gün belə yaşayış olmayıbdır. Buradan keçirik mənzilin birinci yataq otağına, belə deyə əsas yataq otağıdır, master bedroom deyə. Buranın da çox gözəl təmiri var, gözəl lüstrümüz var, mərkəzdə görürsünüz, gizli işıq spotlar öz yerində, bura işıqlardan da istifadə olunubdur, taxtın yeri. Bu hissədə nəzərdə tutulub gözəl lefka işləmələr var, kondisionerin yeri də nəzərə alınıbdır, bu hissədə TV, internet çıxış hissədə əks istiqamətdədir. Və bayaq dediyim eyvanın birinə də buradan çıxış var, burada da eyni qayda ilə radiator qoyulubdur, tam hazır vəziyyətdədir. Bura mənzilin sanuzeldir, mən göstərim. İçərisi çox genişdir, çox rahatdır. Burada deməli ara kesimi duşqabın yığılıbdır. Buranı da ümumi göstərim, aksesuarlar hamısı qoyulubdur. Duş, monitor, monitor və burada əşyaları qoymaq üçün şkaf da yığılıbdır. Su şırka, bir sözlə, hər bir şey tam hazır vəziyyətdədir. Buradan keçirik mənzilin ikinci yataq otağına. Buranın da təmir digər otaqlarla eynidir. Demək olar ki, sadəcə müəyyən rənglərdə fərqlər var, aksesuarlarda fərqlər var. Məsələn, bu gördüyünüz gözəl lüstr var burada, digərlərindən fərqli olaraq spotlar. Eyni zamanda burada kondisioner yeri bu hissədədir, pərdə asılıb və burada taxtın yeri bu hissədə nəzərdə tutulub, TV internet çıxışsa bu tərəfdədir. İndi keçək dördüncü, üzr istəyirəm, üçüncü yataq otağını da göstərim sizə. Burada mənzilin üçüncü yataq otağıdır. Digər yataq otağı ilə ölçüsü demək olar eynidir. Burada da yenə fərqli lüstrdən istifadə olunubdur. Yəni təmiri ümumi olaraq göstərirəm. Eynidir, sadəcə müəyyən rənglərdə, məsələn lüstrlarda fərqliliklər var.
Buraya ise mənzilin kiçik sanüzelidir. Buranı da ümumi olarak göstereyim. Burada da bütün aksesuarlar var. Belə mən demək olar ki, hər bir şeyi sizə göstərdim. Mənzili məlumatdan bir daha nəzəri çatdırım, yerləşir. Ukrayna dairəsində həm Həzəstorov, həm Əhmədli metrolarına yaxın yerdədir. Yeni tikili binanın 7-ci mərtəbəsindədir. Qanuni 4 otaqlı mənzildir. Ölçüsü 140 kvadratdır. Yeni təmir olunub, təmirdən sonra mənzildə yaşayış olmayıbdır. Və mənzilin start olaraq qiyməti 270 min manat təyin olunubdur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.